Aziz dostlar, dünen canlı yayın vaxtı bir hadisə baş verdi. Və biz bu hadisəni sizə bugün nümayiş etdirmək istərdik. Nə qədər kədərli və acı olsa belə. Diqqət ekranlara. Bəli. Götürməmişim, əlim buradan bura gəlir, bu qalxır belə. Yəni orada elə bir məqam yoxdur, axı bu əl götürülür. Firam, bu hadisə imkan, bunu dünən gecədən artıq paylaşır bütün xəbər saytları və biz çox düşündük. Biz bütün gün ərzində bu videonu diqqətlə izləmişik və bunu pauzalarda da izləmişik. Müxtəlif kameralardan yoxlamışıq, baxmışıq və ən az Firanın buradan getməyini istəyən şəxs mənim. Bizim komandamızdır. Ən az Fira, bu kadrlar bütün gün ərzində baxılıb və ona görə də bəlkə gün ərzində biz düşünürdük ki, bəlkə həqiqətən gözümüzdən yayılır, bəlkə digər kameralarda bu var və bu bizə imkan vermir ki, bizim dəyərli, əziz dostumuz, hətta əziz dostumuz olan Firanı biz şovda saxlayaq. Çox təəssüf, əzizim. Çox, çox, çox və yenə də çox təəssüf. Yaxınlaşın mənim yanıma. Fira, bilmirəm səbəb nə idi. Gəlin, sadəcə bu kadrda aydın aşlar görsənir. Mən istəməzdim. Biz bütün gün ərzində, bütün heyətimiz oturub onu diqqətlə baxmışıq. Və müqayisə üçün digər kəm, mən həqiqətən mən fikirləşdim əvvəldə, olur belə, tez-tez olur. Bilirsiniz, hər canlı yayımdan sonra yüzlərlə bizim diqqətli tamaşaçılarımız zəng vurur. Bəs filan kəs əlini götürür, o belə götürür. Amma inanın mənə ki, burada kameralar nəzarət edir. Yenə də göndərin, deyin, biz yenə də hamısını yoxlayırıq, çox sağ olun. Tamaşaçılara buradan alqışlar, rica edirəm, çox sağ olsun bizim diqqətli tamaşaçılar. Amma bir əlim belə kadrdan kənar düşsəydi, mən də mübahisə aparmağa hazır idim bütün bizim göndərilən bu mesajlarla və videolarla. Amma mən nə edə bilərəm və çox təəssüflə qeyd edirəm ki, bu şovunun ən parlaq ulduzlarından biri. Və mənim üçün və hər birimiz üçün həqiqətən də həm dost və eyni zamanda çox mədəni bir insan aşkar etdi. Mən bilirdim ki, Fira belədir. Mən bilirdim ki, Fira həmişə hörmət saxlayan, izzət saxlayan bir insandır. Mən bilirdim ki, Fira hər zaman... Öz, məsəl üçün, böyük qarşıda kiçiliyin, yəni bütün bunlar hər şey həmişə yerindədir, Fira. Və sənin pozitivliyin, sənin mədəniyyətin, sənin insan sevərliyin hər zaman bizim hamımız üçün çox xoş bir hadisədir. Və onun üçün də bəlkə çox ağırdır və çox ağırdır bu sözlər deyim. Amma Fira, sənin üçün maşın əldən getdi. Əlbəttə, Fira Cəlilo, Firuzə Cəlilo, buyur. Əslində, bəlkə bir tərəfdən də yaxşı oldu. Düşünürdüm ki, maşının sonuna qədər, yəni sürət azalana qədər kiminləsə münasibətin pozulacaq, kiminləsə dostluq əlaqələrimiz pozulacaq. Bəlkə də qismət elə belə imiş. Yəni, yaxşı da oldu, niyə də yox. Təəssüflənmirəm, uğur arzulayıram bütün maşının ətrafında olan dostlarıma. Və bircə onu deyəcəm ki, hər kəsə uğurlar, layiqli olan qazansın, kimin qisməti isə maşın inşallah onun olsun. Bəlkə bugün elə bu qismət olması daha yaxşı oldu. Çünki bugün səs verməyə çıxan insana özüm də dəfələrlə elə narahat edim, özü də çox gözəl bilir Hüseyin Əzizoğlu. Bugün bütün günü deyirdim ki, Hüseyin, seçdiyin hədəflə sən yana bilərsən, yaxşı burun oduna yaş da getməsin. Amma görsün Hüseyin, sən azərkeşli edin və qismət sənin üçün bugün, bax, oyun bu cür çevrildi. Uğurlar olsun, maşında səni gözləyirəm və maşını sən aparasan deyirəm. Fira Cəlilova ilə vidalaşırıq, Fira. Bizim əziz dostlarımız, bizim sponsorlarımızdan olan hədiyələr. Ali Karnas balıqçıdan, bax, belə bir 4 nəfərli 17 iyun tarixində keçiləcək böyük bir Ali Karnas balıqçı holda keçiləcək böyük bir konsertə dəvətnamələr və LCY2-2-dən olan hədiyələrimiz sənin üçün, bütün sponsorlardan olan hədiyələr sənin üçün, amma çox təəssüf biz Firuzə Cəlilo ilə vidalaşırıq.
Bir özü de çıkışında qeyd elədi ki, bugünkü günün qəhrəmanı və ya sonunda biləcəyi hansı qəhrəmanı ola bilsin ya qurbanı. Bəli, Fira hamı ilə mehribancasına vidalaşır. Firaya xas olan bir bu havadır. Fira hamı üçün çox əziz bir insandır. Və indi bu dəqiqədə hamının üzündə, iştirakçıların üzündə bir tərəfdən, bəli, çox sağ ol Fira, minnətdarıq, çox sağ ol.